Azərbaycandan Rusiyaya pomidor məhsulunun ixracına tətbiq edilmiş məhdudiyyətin aradan qaldırılması istiqamətində Qida təhlükəsizliyi agentliyi aidiyyəti qurumlarla birgə Rusiyanın müvafiq orqanları ilə ardıcıl tədbirləri davam etdirir. Görülən işlərin nəticəsi kimi artıq bu günədək 96 pomidor istehsal edən müəssisəyə Rusiyaya ixrac üçün icazə verilib. Bu müəssisələrin ixrac potensialı 261588 ton təşkil edir. Azərbaycan Qida təhlükəsizliyi institutunun elmi tədqiqat və risklərin qiymətləndir Elməsi departamentinin müdürü Camal Quliyev Reyala müsahibəsində bildirdi ki, yaxın günlərdə bu məsələ ilə bağlı Rusiyadan nümayəndə heyəti ölkəmizə səfər edəcək. Burda əsas məqsəd ondan ibarətdir ki, vizaza və sərhəd keçirilmə məsələlərdə Rusiya tərəfindən deyirlər ki, heç bir uyğunsuzluq alaşdır edilmir. Eyni zamanda onlar bizim ixrac potensialını da dəqiqləşdirmək məqsədi güdürlər və bu səfər beynəlxalq qaydalara uyğundur. Yaxın vaxtlarda bizim də nümayəndə heyəti mənim də iştirakımından Rusiya Federasiyasına oxşar səfər təşkil etmişdik. Burada əsasən pomidor ixrac edən müəssəələrin istehsal potensialı müəyyənləşdiriləcək, onların fitosanitar vəziyyəti müəyyənləşdiriləcək və beynəlxalq qaydalara uyğun olaraq da ixrac edilən yük həmin ölkənin fitosanitar tələblərinə uyğun olmalıdır bu komitə də işlər aparılır və e, artıq müəssisələrimiz, demək olar ki, qonaqları qarşılamğa hazırdır və son keçirilən monitoriqlər onu deməyə əsas verir ki, bizim pomidor istehsalı müəssisələrimizdə fitosanitar vəziyyət kifayət qədər sabittir və kifayət qədər də məhsul istehsalı var. Ona görə hər hansı bir problemin ortaya çıxacağı gözlənmir. Rusiyaya pomidor məhsulunun ixracına qoyulmuş məhdudiyyət ötən ilin sonlarında tətbiq edilib və səbəb kimi ixrac edilən məhsullarda pomidor mineraloji güvəsinin aşkarlanması göstərilirdi. Cəmal Quliyev qeyd etdi ki, bu zərərverici demək olar ki, dünyanın bütün ölkələrində yayılıb. Burada əsas məsələ bu zərərvericinin daha geniş arealda yayılmasının qarşısını almaqdır. Tün ölkələrdə bu A2 siyasətindədir. Yalnız Avrasiya İqtisadi Birliyi və Bəhreyn də bir siyasətindədir. Bu anlamı verir ki, yəni A1 siyasətində olmaq həmin ölkədə olmama anlamındadır. Amma Avrasiya İqtisadi Birliyinə daxil olan ölkələri hamımız yaxşı tanıyırıq. Rusiya Federasiyası daxil olmaqla və Rusiya Federasiyasında parodör mineraloji güvəsi Azərbaycanda aşkar edilmişdən də bir neçə il əvvəl aşkar edilib. Onun vətəni cənab Amerika'da 1917-ci ildə qeydiyyatı alınıb, amma sürətlə bütün dünyaya yayılmağa başlayıb 2000-ci illərdən başlayaraq Avropada yayılıb və Avropa ilkin olaraq bunun ıı, karantin tədbirləri tətbiq edə, məhdudlaşmağa cəhd etdi, amma heç bir nəail ola bilmədilər və buna görə də buna qarşı bu gün dünyanın hər yerində yayıldığı nəzərə alınar, lakin potensial təhlükəli növ olduğu üçün qadağalar tətbiq edilmir, sadəcə ithal məhdudiyyətləri tətbiq edilə bilər ki, bu da ithal proseslərində tənzimlənməsi vacib məqamlardandır. Aqta məhsul ixracı ilə məşğul olan təsərrüfat sahiblərinə müraciət edərək dünyada qəbul olunmuş zərər vericilərlə mübarizə tədbirlərini daha da genişləndirməyi tövsiyə edir.